Kirzadın xalası kızı bu günleri gəlin gözür. Mən Beyri əmim oğluna söz vermişəm ki, gəlin gətirdi də o ifa eləyəcək kontrabasta. Kontrabasla vağzalı ola. Nə məsləhət görsən, niyə toya gedəndə uşağı hara qoyaq? Gəldim ki, deyəm bacı, mən onun məclisə gələməyəcəm. Bacı da ölür ki, bankomat. Kartı saldı, pulları götürdü istəyir. Bir paltar bəyəndim özüm üçün Şenski butikdə. Neçəyədir? O heç nə qəpi quruşdu, cəmi 700 manat. 7 qız qalası. Tez eləyin, yığışın. Beyrək bilməsin ki, biz gəlin götürdüyə gedirik. Vağzalı, vağzalı! Bəs mənə demişdin ki, bugünkü toyda vağzalını sən çalacaqsan. Nikolayın evi, bazar günü, saat 19-da. Pıs? Xəzərdə. Baş sponsorlar: Predox yuyucu vasitələri, Walmart supermarketləri, Berg Glukoza, Da Vinci Estetik Klinikası. Sponsorlar: Vinklaus, Şahdağ Quba, Truskavets, Edu Company.